abituriyentlerin nəzərinə. Ali təhsil almaq üçün artıq Türkiyəyə getməyə ehtiyac qalmadı. Dünyanın dört bir yanından tələbələrə təhsil almaq imkanı yaradan Türkiyənin Anadolu Dövlət Universitetinin məsafəli təhsil sistemindən yararlanaraq iqtisadiyyat, menecment, turizm, logistika, beynəlxalq münasibətlər və 30-dan çox fərqli ixtisas üzrə siz də ali təhsil ala bilərsiniz. Hətta siz işinizdən ayrılmadan birinci, ikinci və ya paralel formada ali təhsil almaq şansından yararlana bilərsiniz. Anadolu Universiteti bugün 1 milyondan çox tələbə sayına görə dünyanın 3 ən böyük universitetindən biridir. Onlayn qeydiyyat üçün web saytımız www.anadolu.edu.az. Ətraflı məlumat üçün ekranda görünən nömrələrlə əlaqə saxlaya bilərsiniz. Xoş gördük hər birinizi, hörmətli tamaşaçılar. Əziz gənclərimiz, ekranlara yaxın əyləşin. Çünki bir çox ixtisaslara yiyələnərək ölkəmizə faydalı ola bilərsiniz. Təbii ki, bu Türkiyənin dövlət universiteti, Anadolu Universitetidir. Və bu universitetlə bağlı həm məlumatlar əldə etmək, o universitetə necə daxil ola bilərsiniz, hansı təhsil növündə təhsil ala bilərsiniz, bu haqda bizim studiyamızın qonaqları məlumat verəcək. Qonaqlarımız isə təbii ki, Anadolu Universitetinin Azərbaycan proqramlarının təmsilçisi və rəhbəri Araz Hətəmzadə. Araz bəy, xoş gəldiniz sizi. Xoş gəldiniz. Və Anadolu Universiteti Azərbaycan proqramları vasitəsilə Anadolu Universitetində təhsil alan tələbəmiz Kənan Sarızadə studiyamızdadırlar. Xoş gördük sizi, xoş gəlmişsiniz. Təşəkkür edin. Araz bəy, buyurun, söz sizdədir. Anadolu Universiteti haqqında düzdür, mən də danışa bilərəm, amma siz daha çox məlumata maliksiniz. Bu arada mən də vaxt tapdıqca tərcim Anadolu verilişini izləyirəm və görürəm ki, həqiqətən çox maraqlı verilişlər alınıb və sizin köməkliyinizlə təbii ki, orada biz məlumatları daha çox ötürə bilmişik. Buyurun, söz sizdədir. Təşəkkür edirəm Vəfa xanım, mən də sizi salamlayıram. Bizi canlı efir vasitəsindən izləyən dəyərli izləyicilərimizə salamlamaq istəyirəm. Və sualınıza gəlincə, təbii ki, bugün biz yenə də Anadolu Universitetindən danışacağıq. Bizi izləyən tamaşaçılarımız, hansı ki, sizin proqramı daim izləyirlər, onlar universitetimiz haqqında məlumatlıdırlar. Amma mən yenə də qeyd etmək istəyirəm ki, Anadolu Universiteti Türkiyənin bir dövlət universitetidir. Bildiyimiz kimi, universitet özü Türkiyədə, Eskişəhərdə yerləşir. Və universitetdə həm əyani formada təhsil almaq mümkündür. Bizi izləyən bəzi izləyicilərimiz bilirlər, yəni bunun üçün Türkiyə, Eskişəhər onlar getməlidirlər. Və eyni zamanda elə Kənan bəy kimi bizim bilirsiniz yüzlərlə tələbəmiz var, məzunlarımız var çox sayda. Hansı ki onlar öz ölkəmizdən, həmən Anadolu Universitetində ölkəmizi tərk etmədən, öz şəhərlərindən, hətta öz evlərinin içindən belə distant, məsafəli formada eyni bu universitetdə təhsil ala bilərlər. Və distant təhsil deyəndə izləyicilərimizə maraqlı ola bilər ki, nədir bu distant təhsil? Bilməyənlər üçün mən distant təhsilin üstünlüklərini çox qısa, belə deyək, 5 bənddə söyləmək istəyirəm. Distant təhsilin ən böyük üstünlüyü birinci zaman faktorudur. Daha sonra paralel təhsil imkanıdır, paralel iş imkanıdır, məkan faktorudur və burada müəyyən qədər maddiyyat faktoru da onun üstünlüklərindən biridir. Belə ki, zaman bu o mənadadır ki, yəni tələbə əyani təhsildəki kimi zamanına, belə deyək, xərcləyib hər gün universitetə, auditoriyaya getmək məcburiyyətində deyil, o öz evindən, o öz işindən ayrılmadan rahat şəkildə distant formada ali təhsil ala bilər və burada məkan faktoru da qeyd etdiyimiz kimi öz şəhərin tərk etmir, yəni xaricə getməyinə ehtiyac yoxdur və ya digər şəhərə getməyinə ehtiyac yoxdur. Və əsas faktorlardan biri maddiyyat faktorudur ki, burada tələbə üçün ən vacib şərtlərdən biri elə tələbənin valideyni üçün də onun maddiyyatı da bilirsiniz, universitetin təhsil haqqı olur və universitetə getmək üçün xərclər olur, nəqliyyat xərcləri və gedəcəyi şəhərdə yaşaması üçün vacib olan xərclər var. Distant təhsildə tələbə və onun ailəsi bu xərclərə qənaət etmiş olur. Çünki təbii ki,
öz evindən tələbə ayrılmadan övladları öz evinin içindən belə təhsil ala bilirlər. Və ən əsas üstünlüklərindən biri bu dünya təcrübəsində belədir ki, distant təhsil alan tələbələr çalışa bilirlər, işləyə bilirlər. Yəni burada tam iş günündən söhbət gedir. Əyanı təhsildə də təbii ki bu mümkündür, amma əyanı formada dərsə getdikləri üçün yarım iş günü çalışırlar. Amma mən verilişdən əvvəl biraz söhbət etdim. Kənan bəy də bildiyimə görə çalışır. Elə o da o üstünlüklərindən məncə bugün bizim izləyicilərim üçün danışacaq. Bəli. Və nə gözəl ki, Anadolu Universiteti Türkiyədə uzun illərdir artıq. Onlar yaxınlarda biz qeyd etdik ki, neçə illiklərini artıq uzun illər. 1958-ci ildən etibarən Türkiyədə ilk distant təhsil verən universitetlərdən biridir. Yox, üzr istəyirəm. Distant təhsil 82-ci ildəndir. Bəli, artıq 40 ilini bu il qeyd edirik. Amma universitet özü, bəli, 58-ci ildə yaradılıb. Və bu universitetin sayəsində dünyanın dörd bir tərəfindən olan bizim gənclər, digər gənclər, onlar universitetin tələbəsi adını qazanlar və çox keyfiyyətli də təhsil alırlar. Bu haqda bizə Kənan Sarızadə məlumat verəcək. İlk öncə, Kənan, mənə maraqlıdır, siz Araz bəylə necə, yəni Araz bəylə dedikdə Anadolu Universitetinin bu Azərbaycan proqramları ilə tanışlığınız necə oldu, necə müraciət etdiniz, necə güvəndiniz, bizim vasitəmizlə mi, yoxsa internet vasitəsilə və necə oldu ki, siz distant təhsil növünü seçdiniz mi, nəyə görə? Hər vaxtınız xeyir, dəvətin üçün də minnətdaram, hər kəsə salamlayıram. Əslində, mənim bu Anadolu Universitetinə qəbul olmağım bir növ sizin verilişinizin sayəsində olub. Çünki təxminən 2 il bundan qabaq Xəzər televiziyasında verilişi izləyən zaman ailəmlə bir yerdə sizin verilişinizə rast gəldik. Verilişdə Araz müəllim də sizin qonağınız idi. Anadolu Universiteti haqqında məlumat verilirdi. Mənə də çox maraqlı gəldi universitet. Çünki o vaxtlar mən abituriyent idim və özümə uyğun, prestijli bir universitet axtarışındaydım. Təbii ki, bütün abituriyentlər istəyir ki, gələcək kariyeralarını təhsil alacaqlı müəssisəni düzgün seçsinlər. O zamanlar rast gəldim və maraqlı gəldi, çox maraqlı gəldi. Biraz daha çox verişi axıracan izlədikdən sonra... Ondan öncə çox üzr istəyirəm, Kənan, bilirdin mi ki, ümumiyyətlə, distant təhsil növü var? Qiyabi təhsili indi hər kəs bilir, yəni ki, ənənəvi olaraq var bizim əyani bir də qiyabi təhsil. Amma distant təhsil də bir fərqli təhsil növüdür. Çünki o qiyabidən daha üst onun keyfiyyətləri və xüsusiyyətləri var. Orada dərs baxımdan sən özün də məlumat verəcəksən. Amma bilirdin mi ki, var belə bir şey? Distant təhsil açığı mən bilirdim var olduğun. Çünki həmin dövrlər pandemiya dövrləri idi. O zamanlar distant təhsil daha çox gündəmə gəldiyi vaxtlar idi. Amma universitetlərdə distant təhsilin verildiyini açıqcası, yəni mən məlumatım yox idi. Elə bu mənada mən əslində soruşurdum. Təbii ki, müasir gənclərimiz, Araz bəy, siz də razılaşacaqsınız. Çox məlumatlılar, çox hər şeydən, yəni xəbərləri var. Maşallah olsun. Maşallah olsun. Mən hər zaman deyirəm, gənclərimiz həqiqətən yaxşıdırlar. Amma, bax, deməli, Kənan vurgulayır ki, bizdə olduğunu bilmirdim. Ona görə yaxşı ki, bilik saati var. Bilik saati var. Buyurun. Elə dediyim kimi, 2 il bundan qabaq idi, bu vaxtlar idi elə. Artıq universitet seçimində verilişi izlədikdən sonra Anadolu Universitetinə olan o marağım artıq istəyə çevrilmişdi məndə. Çünki mənə çox maraqlı gəldi. Distant təhsil haqqında Araz müəllim məlumat verirdi burada. Mənə də çox maraqlı gəlirdi. Verilişi axıracan izlədim. Ondan sonra artıq internetdən, sosial şəbəkələrdən axtarmağa başladım ki, Anadolu Universiteti haqqında daha çox məlumat əldə edeyim. Anadolu Universitetinin Azərbaycan proqramlarının Instagram səhifəsində rast gəldim. Onlara yazdım. Onlar da sosialsa mənə məlumat verdilər. Daha sonra ünvanı öyrəndim. Ünvana yaxınlaşdım ailəmlə bir yerdə. Ora getdikdən sonra artıq o fikrimdəki o suallar da artıq netləşmişdi də belə deyim. Çünki heç bir sual artıq yaranmırdı məndə. Çünki axtardığım universiteti tapmışdım. İstədiyim, mən çalışıram artıq 2 ildən çoxdur. Çalışdığım üçün də... Artıq 3-cü kursamı keçirsən? Bəli, bəli. 3-cü kursa keçirsən. Demək ki, bizə rast gəldiyin ildən də müraciət etmirsən. Bəli. Biz Araz bəylə, istər Anadolu Universitetinin ta özündən, buradan illərdir məlumatı veririk, distant təhsil nədir, üstünlükləri nələrdir. Amma bir də tələbənin, bir Azərbaycan vətəndaşının, çalışan Azərbaycan vətəndaşının dilindən eşidək. Nə kimi üstünlüklər verir distant təhsil? Distant təhsilin üstünlüyü odur ki, mən məsələn çalışdığım üçün əyanın təhsilə vaxt ayıra bilməzdim. Əyanın təhsili ya təhsili, ya işi seçməli olurdum. Amma distant təhsilin üstünlüyü, ən vacib üstünlüyü odur ki, mən həm işləyə bilirəm, həm təhsilimi davam elətdirə bilirəm və heç biri bir-birinə mani olmur. Yəni, ən vacib üstünlüyü ondadır. Vacib üstünlüyü odur.
Bir de böyle bir sual vereceğim. İxtisasını bilmedi, hansı fakültede? Biznesin təşkil ve idare olunması. Bu son zamanların, Araz Bey, çok popüler seçim. Neye göre bunu çok seçilir? Çünkü studiyamızda ne kadar tələbə karşılamışıq, qonaq etmişik. Çoxu bu ixtisası seçir. Bu ixtisas ümumiyyətlə həm ölkəmizdə, həm də dünyamızda çox tərcih olunan, seçilən bölümlərdən biridir. Çünki belə deyək, bir universal sahə ixtisas olduğuna görə bu ixtisası bitirən məzunlar gələcəkdə həm özəl sahədə, həm dövlət sektorunda, bütün sahələrdə, hətta televiziyada da çalışa bilərlər. Bütün sahələrdə bu ixtisasa, bu ixtisasla bitirən məzunlara, bu kadrlara ehtiyac duyulur. Və ən böyük üstünlüklərindən biri odur ki, biz buna ingiliscə management, türkçə işlətmə deyirik və Azərbaycan dilində biznesin təşkili və idarə olunmasıdır ki, tələbələrimiz, məzunlarımız gələcəkdə hətta öz arzuladıqları, öz işlərini, şəxsi bizneslərini qurub və onları idarə edə bilərlər. Çox gözəl, hal-hazırda da seçim etmək ərəfəsində olanlar, amma seçim edə bilməyənlər, hansı fakültəni, hansı ixtisası seçim deyənlər bu seçimi edə bilərsiniz. Biznesin təşkili və idarə edilməsi. Bəli. Amma bundan əlavə Anadolu Universitetində saysız hesabsız fakültələr və ixtisaslar. Gəlin biraz boş yerlərə, vakant yerlər hal-hazırdakı qəbul hələ davam edir. Hansılardır? Mən Vəfa xanım qeyd edeyim ki, ümumiyyətlə Anadolu Universitetində distant təhsil arzusunda olan gənclərimizlə yanaşı bilirsiniz, əyanı oxumaq istəyənlər də var. Artıq əyanı üçün imtihanlarımız bu cari tədris il üçün bitib, amma biz atestat balları ilə də, ortalaması ilə də həyata keçiririk qəbul prosesini. Təbii ki, biz vasitəçi oluruq Türkiyədə Eskişəhərdə oxumaq üçün. Orada yaxınlaşıb müraciət edə bilərlər. Əgər istədikləri vakant dediniz, yəni bu səbəbdən istədikləri ixtisasa boş yer qalıbsa Azərbaycan vətəndaşları üçün biz onlara əyanı təhsil üçün də yardımcı ola bilərik. Amma distant təhsildə, açıq öyrətimdə, yəni Azərbaycanımızı tərk etmədən Bakımızın və bölgələrimizdəki insanlar hansı fakültələri daha çox tərcih edirlər? Onların bəzilərinin adını mən çəkmək istəyirəm. Daha çox iqtisadiyyat sahəsi ilə bağlı, iqtisadiyyatın özü, maliyyə, daha sonra turizm bölümü həm Azərbaycanda, həm dünyada çox aktual bölümlərdəndir. Logistika, yük daşıma, kargo ilə bağlı, menecment, Kənan bəyin bölümü çox aktualdır. Beynəlxalq münasibətlər təbii ki, ölkəmizdə illərdir bu bölümə çox böyük sevgi və maraq var abituriyentlərimiz arasında. Və dünyada aktual olan bölümlərdən spor yönetimi, yəni idman idarəçiliyi, hətta aşbazlıq bölümü, insan resurslarının idarə olunması, yəni HR-lıq bölümü və bir sıra bunun kimi, məsələn, sağlıq yönetimi, yəni tibb məntəqəsinin idarə olunması kimi bir çox maraqlı ixtisaslar var. İxtisaslarımızın sayı 50-dən çoxdur. Anadolu.edu.az saytımıza daxil olub. Orada bütün ixtisaslarımızın siyasi ilə və video şəklində onlar haqqında ətraflı məlumat əldə edə bilərlər abituriyentlərimiz. Hal-hazırda da ekranlarda görürsünüz. Həm nömrələr də var. Saytın, deməli, Anadolu.edu.az. Sayt çox zəngin saytdır. Orada ixtisaslarla bağlı da məlumatlar verilir. Hətta kiçik roliklər vasitəsilə hansı ixtisas gələcəkdə sizə nə vəd edir? Yəni, ixtisası bitirdikdən sonra sizi inandırım ki, Araz bəy, bəzi gənclərimiz var ki, hətta qəbul olduqları fakültə və ya bəlkə öz istəklərinə görə getmirlər. Bəlkə də mahiyyətinə belə varmırlar ki, bu necə olacaq, mən bunu bitirdikdə harada işləyəcəm, hansı sahədə işləyəcəm və yəni, ümumiyyətlə, bu mənə lazımdırmı? Ona görə, bax, o kiçik video roliklər var, video şərhlər var Anadolu Universitetinin saytında. Ora daxil olun, birinci dərk edin, sonra seçim edin. Amma birbaşa ofisə getsəniz, orada bilirəm ki, əminəm ki, hətta Araz bəy şəxsən, vaxtı olduqca təbii ki, özü qəbul edib, sizə özü həm ixtisaslarla bağlı məlumat verir, həm bütün şərtləri izah edir. Kənan, keçi dalaq bir sən hansı məqama? Bax, deyirlər ki, əyani təhsil alanda daha yaxşı təhsil almaq olur. Onların təhsil necə olacaq? Yəni, imtihanlara necə hazırlaşacağım? Bu doğrudan mı belədir? Siz artıq 2 ildir. Nəsə bir axsaqlıq yaranır mı sizin təhsilinizdə? Açıqcası bu universitetə qəbul olmamışdan öncəki o abituriyent zamanlarında evdə də müzakirə eləyən vaxtı, distant təhsili, hətta qohumlarım, ailəm deyirdilər, sizin eynidir, deyiniz kimi, əyani təhsil
daha məncə deyirlər, önəmli olar, daha vacib olar. Məndə də açıq elə suallar yaranırdı. Hamısın, lakin ora universitetin, yəni buradakı qeydiyyat şöbəsinə yaxınlaşandan sonra o suallar dediyim kimi ağlıma hamısı itdi. Nəyə görə? Çünki hal-hazırda təhsil də alıram, yəni heç bir axsaqlıq olmur. Çünki hətta əyani dərslər zamanında, məsələn, müəllimlə üzbəyüz dərs keçirilən zaman müəllim hər hansı bir məqamı, müəllimin dərs zamanı dediyi bir sözü qaçırda bilir insan və bu da imtahanlarda yəni çox vacib bir məqamdır ki, imtahanlarda bir cümlənin önəmi çox böyüdür. Dərslər necə keçir? Məsəl üçün, necə gedirsən, necə iştirak edirsən? Çünki mən bilirəm ki, sizin onlayn dərsləriniz olur, amma bu onlayn dərslərində xüsusi belə deyədə, Anadolu Universitetinin Azərbaycan proqramlarında xüsusi otaqlar, düz auditoriya deyim, video konferans zalları çox doğru qeyd etsin. O video konferans vasitəsilə, bax, məsəl üçün, indi hal-hazırda Kənanı göstərsəniz, haradasa indi ekranlarda da var, arxadakı monitor kimi dev bir monitordur, iri, çox böyük bir monitordur, bizim bilik saatının monitoru kimi. Və Anadolu Universitetindən, belədirmi, canlı olaraq müəllim sizə dərs deyir, video konferansıdır. Sual verə bilirsin müəllimə? Bəli, müəllimə sual da verə bilirik. Hər hansı bir məqamı anlaya bilmədikdə müəllim onu izah edir bizə. Çünki qarşı iki tərəfli bir-birimizi anlaya bilirik. İnteraktiv dərslərdir. Əslində bu əyani dərsdən də çox fərqlənmir. Bir dənə fərq odur ki, belə deyək də, sadəcə yan-yana deyil. Sadəcə kamera arxasında. Amma internetin imkanları varsa, sürət normaldırsa, Kənan bəyin dediyi kimi, hətta mən deyərdim ki, üstünlükləri var. Bunu mən demirəm, artıq dünya təcrübəsi deyir, tələbələr özləri deyirlər. Çünki Kənan dediyi kimi, ola bilər əyani dərsdə auditoriya olur, arxa sırada oturan tələbələr, müəllimin dediyi, professorun hansısa bir cümləsini eşitməyə bilər və utandığından o sualı verməyə bilər. Amma distant təhsildə, canlı dərslərdə və daha sonra həmən dərslərin təkrarı olduğu üçün video formatında tələbə anlamadığı, eşitmədiyi qisimləri istədiyi qədər dəfələrlə təkrarına baxa bilər və o mövzunu tam qavrayır sonda. Ən gözəli o da ki, interaktivdir. Yəni ki, baxmayaq ki, kamera arxasındadır müəllim. Həm də birbaşa, bir də maraqlısı odur ki, professorlar, müəllim heyəti, orada Anadolu'da çalışanlar dərs deyir. Yəni, eyni düşünün ki, auditoriyada iştirak etdin, yəni video konferans zalanda heç bir fərq etmir və sual verə bilir. Çünki ola bilər, hər hansısa bir mövzu izah olunur, qaranlıq qalan məqam var və siz dərhal deyirsiniz ki, sualı yönləndiririk və sualı dərhal cavabını verirlər. Ondan əlavə də video konferans dərslərdən də, məsələn, video roliklər olur, yəni bizim e-campus sistemimizdə. E-campus sistemi də qısa mən sizə deyim nədir? Tələbəyə lazım olan materialların, ləvazimatların hamısının cəmləndiyi sistemdir, elektron bir sistemdir. Yəni, o sistemdə çox vacib bir sistemdir, həqiqətən. Çünki mən imtihanları hazırlaşıram, demək olaraq 99% oradan hazırlaşıram. Bu arada imtihanlar burada mı keçirilir, yoxsa ora gelirsin? Bəli. Bakı şəhərində, bəli, Türkiyə səfirliyinin təşkilatı dəstəyi ilə Bakı şəhərində ildə 4 dəfə olur və şənbə və bazar günlərini keçirilir ki, Kənan kimi olan tələbələrimiz hansı ki çalışırlar, onların işlərində hər hansısa bir axsaqlıq olmasın, rahat şəkildə gəlib imtihanlarını verə bilsinlər. Bəli, biz hər zaman qeyd edirik ki, əsas odur ki, təhsil alıb, məlumat alıb, bilik alasınız, savad alasınız. Yəni, budur. Amma diplom da çox önəmli bir faktordur. Onsuz da oxumasanız, yaxşı təhsil almasanız diplom ala bilməyəcəksiniz. Amma bu, bütün dövlətlərdə qoyulan qaydadır, bizdə də qaydadır ki, bir işə düzələrkən, harasa gedərkən, nəyəsə müraciət edərkən, adi banka belə getdikdə sizdən sənədlər toplusu istəyirlər, şəxsiyyət vəsiqəsimi istəyirlər, bilmirəm, arayışmı istəyirlər. Bir də dünya üzrə belə bir qanun var ki, düzdür, siz çox yaxşı bir mütəxəssis ola bilərsiniz, amma əgər diplomunuz yoxdursa, bu əslində bir şey sayılır, yəni bir əksik cəhət kimi qəbul olunur və hətta sizi işə götürməyə də bilərlər. Ona görə çalışdığınız sahə nə olursa olsun, əgər diplomunuz yoxdursa və inkişaf etmək istəyirsinizsə, distant təhsil burada əməli başlı sizin köməyinizə gəlir. Vəfə xanım, üzr istəyirəm, bir məsələni də qeyd edirəm ilə diplomla bağlı. Təbii ki, ilkin etapda diplomlar çox vacibdir, amma daha sonra tələbənin özünə, biliyinə, savadına önəm verirlər. Və bizə çox suallar olur, məsələn, əyani təhsil alsam və ya distant formada təhsil alsam, bu diplomların hər hansısa bir fərqi varmı? Mən qeyd etmək istəyirəm ki, 6 noyabr 1982-ci ildə 17-860 sayılı rəsmi qəzetdə
qəzetdə dərc olunan, bu Türkiyə dövlətində dərc olunub bu qəzet. Orada Ali Təhsil Qanununun 13-cü maddəsində qeyd olunur ki, məsafədən təhsil alan tələbə ilə əyani təhsil alan tələbələr arasında hüquqi baxımından bir fərq olmadığı kimi, onların təhsil almalarını bitirəndən sonra diplomlarında da hər hansısa bir hüquqi baxımından bir fərq yoxdur. Onlar hüquq və səlahiyyətləri ilə tam eyni hüquqa malikdirlər. Tam eynidir. Yəni bu baxımdan, yəni Türkiyə dövlətində də bu diplomlar Türkiyədən gəldiyi üçün mən bunu xüsusən vurğulayıram. Tələbə işə qəbulda istəyir Anadolu Universitetində əyan oxusun, istəyir distant formada İstanbul, Iğdır və ya digər şəhərdən oxusun və ya Azərbaycandan bitirsin, məzun olsun. Onların diplomları tam hüquqi cəhətdən eyni, belə deyək, statusa malikdir. Statusa malikdir. Və bunu da qeyd edək ki, bəli, diplomlar məhz Türkiyədən, Anadolu Universitetindən birbaşa bura gəlir. Burada heç bir diplom çap olunmur. Burada heç bir filial da yoxdur. Burada sadəcə nümayəndəlik var. Və bu nümayəndəlik vasitəsilə, ki bunu da biz təşəkkür edirik həm Anadolu Universitetinə, həm Anadolu Universitetinin Azərbaycan təmsilçiliyinə ki, gənclər üçün bu cür şərait yaradıb. Video konferans zalları olsun, yəni dərs tədris almaları üçün, dərs almaları üçün bu şəraiti yaradıblar. Son dəqiqələrimiz əslində gedir. Kənan, nə demək istəyən, əgər işləyib, amma təhsil almaq istəyən gənclərimizə? 2 il öncə dedim ki, mən də abituriyent olmuşam. Yəni, hal-hazırda bizi ekran başında izləyən abituriyentləri çox yaxşı başa düşürəm. Ona görə də demək istəyirəm ki, əgər gələcək karyerasını, yəni güclü təhsillə başlamaq istəyirlərsə, güclü təməllə başlamaq istəyirlərsə, Anadolu Universiteti yəni ən ideal seçimdir. Bəli, çünki keyfiyyətli təhsil verir və tələbə üçün hər bir şərait yadır. Hansı dərs vəsaitləri ilə onlar çalışa biləcəklər ki, şübhələri qalmasın ki, dərs ala biləcəklər? Dərs vəsaiti 16 fərqli metoddadır, çoxdur dərs vəsaitləri. Mən də sonda, Vəfə xanım, bir daha sizə təşəkkür edirəm bizi yenidən studiyanıza dəvət etdiyinizə görə və buradan abituriyentlərimizə, valideynlərimizə səslənmək istəyirəm ki, əgər onlar da istəyirlər ki, övladları keyfiyyətli təhsil alsınlar və abituriyentlərimizin xəyalı, onların gələcəyi, onların universiteti elə məhz Anadolu Universiteti ola bilər. Sadəcə olaraq bir istəyim var ki, vaxt itirmədən, gec olmadan bu cari tədris ili üçün onlar müraciət etsinlər. İlkin olaraq telefonla müraciət edə bilərlər və təbii ki, bizi internetdən araşdıra bilərlər. Nə zamana qədər vaxt var? Ay sonuna kimi vaxtımız var, bəli. Yaxınlaşsınlar, ilk öncə özləri araşdırsınlar tanışlardan, çünki Anadolu Universitetinin kifayət qədər məzunları var ölkəmizdə, bütün şəhərlərdə, bölgələrdə var. Onların dilindən ətraflı məlumat alsınlar. Daha sonra bizim qeydiyyat mərkəzimizə yaxınlaşıb istəyirləri olarsa qeydiyyatdan keçə bilərlər. Bu arada, yaxşı ki unutmadım, xatırladım. Buradan Anadolu Universitetindən əgər bizi izləyənlər varsa, sizə qucaq dolusu salamlar və sevgilər göndəririk. Çox təşəkkür edirik. Bizə təşəkkür məktubu yazıb Anadolu Universiteti Xəzər Televiziyasının adına ki, oradan həqiqətən keyfiyyətli verilişlər hazırladıq. Sizə də təşəkkürlər, Araz bəy. Deməli, Anadolu Universitetinin Azərbaycan proqramlarının nümayəndəsi və rəhbəri Araz Ətəmzadə və distant təhsil üzrə tələbəmiz Kənan Sarızadə studiyamızın qonaqları idi. Qısa aramız var, burada olacaq. Abituriyentlərin nəzərinə, ali təhsil almaq üçün artıq Türkiyəyə getməyə ehtiyac qalmadı. Dünyanın dörd bir yanından tələbələrə təhsil almaq imkanı yaradan Türkiyənin Anadolu Dövlət Universitetinin məsafəli təhsil sistemindən yararlanaraq iqtisadiyyat, menecment, turizm, logistika, beynəlxalq münasibətlər və 30-dan çox fərqli ixtisas üzrə siz də ali təhsil ala bilərsiniz. Hətta siz işinizdən ayrılmadan birinci, ikinci və ya paralel formada ali təhsil almaq şansından yararlana bilərsiniz. Anadolu Universiteti bugün 1 milyondan çox tələbə sayına görə dünyanın 3 ən böyük universitetindən biridir. Onlayn qeydiyyat üçün web saytımız www.anadolu.edu.az Ətraflı məlumat üçün ekranda görünən nömrələrlə əlaqə saxlaya bilərsiniz.
Əziz valideynlər və abituriyentlər, Türkiyə Dövlət Universitetlərinə bütün ixtisaslar üzrə attestatla qəbullarımız başladı. Heç bir imtahan vermədən sadəcə attestat, qiymət cədvəli, şəkil və şəxsiyyət vəsiqəniz ilə Türkiyənin ən prestijli universitetlərinin birində istədiyiniz ixtisas üzrə təhsil ala bilərsiniz. İlkin ödəniş etmədən 100% qəbul zəmanəti yalnız bizim mərkəzdə aparılır. Diplomlar Azərbaycanda tam olaraq tanınır. Hərbi çağırış üçün möhlət hüququ verilir. Mərkəzimiz sadəcə qəbul prosesini həyata keçirmir. Eyni zamanda iqtisad seçimi və sənədləşmə, tələbələrin yola salınması və qarşılanması, tələbələrin yataqxanaya yerləşdirilməsi, tələbələrin universitet qeydiyyatının aparılması, sığorta və yaşama icazəsinin alınmasına da köməkliyi göstərilir. Unutmayın, sizin parlaq təhsiliniz uğurlu gələcəyinizdir. Efirimizə gec qoşulan tamaşaçılarımızı bir daha salamlayırıq. Xüsusən də əgər siz imtahan nəticəsindən yaxşı nəticə göstərməmisinizsə, ürəyinizcə olmayıb əslində və məyus şəkildə bizə rast gəlmisinizsə, bu o deməkdir ki, siz şanslısınız. Bu bir şansdır bizə rast gəlməyiniz. Nəyə görə? Çünki nəticələriniz yaxşı deyilsə, siz Türkiyədə təhsil ala bilərsiniz. Ən yaxşı universitetlərdə təhsilinizi davam etdirə bilərsiniz. Ona görə heç də məyus olmursunuz, heç də ümidinizi üzmürsünüz və bədbinliyə qapılmırsınız. İnsan nə qədər ki yaşayır, o qədər də ümidlə yaşamalıdır. Ümid heç vaxt ölmür və bu ümidləri də yaşatmaq üçün gözəl bir şirkətimiz var, Beynəlxalq Təhsil Mərkəzi. Həm ümidləri, həm arzuları reallaşdırır. Təbii ki, təhsillə bağlı Türkiyədə təhsil almaq istəyənlərin arzusu var və ya belə deyək, təhsil almaq istəyirlər, amma nəticə yaxşı deyil. Yenə də qeyd edirəm ki, bu işdə sizə yaxından köməklik göstərəcək Beynəlxalq Təhsil Mərkəzidir və onun rəhbəri Ramal Şəmşədli təhsil üzrə ekspert studiyamızın qonağıdır. Ramal müəllim, salamlayıram sizi, xoş gördük. Və ilk olaraq elə istəyirəm, siz də müraciət edəsiniz bu imtahan nəticələrindən razı qalmayan bizim gənclərimizə və həmçinin də valideynlərə, ailələrə. Çox sağ olun Vəfa xanım, mən də bizi izləyən bütün tamaşaçılarımızı salamlayıram. Bilirsiniz, artıq nəticələr bəlli oldu. Mən yüksək, təbii ki, mən yenə deyirəm, attestat alan hər bir gəncimizi mən əvvəldən də demişəm, təbrik edirəm və indi də yüksək nəticə yenə göstərən şagirdlərimizə təbrik edirəm və ümidini üzməyib ikinci səfər şans imtahanına, yəni ola bilər ki, bu səfərdə bəlkə yüksək bal yığaram, ümidi ilə, özgüvəni ilə imtahan verən və nəticə etibarilə az bal toplayan yenə şagirdlərimizə təbrik edirəm. Çünki onlar ümidini itirmirlər və bilmədilər ki, onlar üçün artıq həyatın sonu deyil, universitet oxumaq, artıq mən universitet tələbəsi ola bilməyəcəm, onun da sonu deyil. Valideynlərimiz də çox məyus olmasınlar və övladlarının üzərinə getməsinlər. Qonşun uşağı yüksək bal topladı, sən niyə az topladın, eyni müəllim yanına hazırlığa gedirdiniz. Yəni, mən uşaq gənclərdə bir problem görmürəm bu cəhətdən. Niyə? Çünki düzgün ixtisas seçməm var, düzgün qrup seçməm var. Yəni, yüzlərlə bizim tanıdığımız müraciət edirlər gənclərimizi. Biz baxırıq ki, Vəfa xanım, heç şagirdin riyaziyyat sevgisi yoxdur, riyaziyyat bacarığı yoxdur, amma birinci qrupa hazırlaşıb. Və yaxud da ki, heç humanitar fənlərlə arası yoxdur, humanitar fəni sevmir, hazırlaşır üçüncü qrupa. Və nəticə itibarilə də yəni, az bal toplayırlar. Yəni, az bal toplamaq o demək deyil ki, sizin universitet kariyeriniz bitir. Baxın, bilirsiniz Vəfa xanım, əvvəllər keçid balları daha yüksək idi. Get-gedə bilirsiniz, ballar artıq aşağı düşüb. Məsələn, deyək ki, bir gəncimiz ikinci qrupdan yığıb indi hal-hazırda 130 bal. Keçid balı əgər 150 bal olsa, bu şagirdimiz daxil ola bilmir universitetə. Buna nə adı veririk? Savadsız. Deyək ki, qərar qəbul olundu ki, keçid balı bu il həmin qrupu olsun 100 bal. 130 bal yığan şagirdimiz bu səfər nə olur? Universitetə daxil olur. Buna nə adı veririk biz? Savaddır. Demək ki, yəni yığılan bal eyni idi, sadəcə sistem idi. Yəni siz ya savadlı elədi, ya da savadsız elədi. Bu çox önəmlidir. Mən buradan yenə qeyd etmək istəyirəm ki, yəni sizin yığdığınız o bal sizi aldatmasın. Hətta yüksək nəticə ilə universitetlərə daxil ola bilən, yüksək nəticə ilə bal toplayan gənclərimiz var. Onlar da aldanmasınlar ki, biz artıq ən çətin mərhələni həll etmişik, 500 bal yığdıq, 600 bal yığdıq. Bundan sonra biz daha da rahat olacağıq. Xeyr, əsas mərhələ Vəfa xanım, düzgün ixtisas seçilib, düzgün kariyera planlamaqdan qaynaqlanır. Yəni, bu olmadığı təqdirdə biz yüzlərlə tələbələr tanıyırıq. Məsələn, mənim oxuduğum universitetdə 650 balla daxil olan şagird vardı tələbə.
eyni universitetdə təhsil alırdıq. Amma orada, yenə deyirəm, mən əvvəl də qeyd etmişdim. Xarici tələbəl təşkilatının sədri o deyildi, mən idim. Azərbaycan tələbələrin rəhbəri o deyildi, mən idim. Partiya mükafatını alan o deyildi, mən idim. Diaspora adına, Azərbaycanımızı tanıtma adına bütün fəaliyyətlər aktiv şəkildə görən o deyildi, mən idim. Yəni, bugün nəticə itibarilə, yəni mən indi şey kimi demirəm də. Bu da, burada, Ramal Məhəm, mən çox özür istəyirəm, ondan qaynaqlanır ki, insan savadlı, bilikli ola bilər, amma bəzən bacarığı olmaya bilər. Özgüvən. Bəli, özgüvən. Bu çox önəmlidir. Yəni, biz övladlarımıza özgüvəni aşılamalıyıq. Yəni, övladlarımızı sıxmamalıyıq. Hətta bizə yəni, müraciət edən valideynlərimiz var. Baxın, baxırıq, qız uşağı olsun, oğlan uşağı sual veririk, cavabını ondan gözləyirik, onun yerinə valideyn cavab verir. Biz deyirik ki, elə olmaz da, qoy, övladınız öz cavab versin, deyir, o nə bilir ki? Yəni, belə olduğu üçün deyil, övladınız az bal toplayıb da. Yəni, bəs 17 yaş nə deməkdir? Yəni, 17 yaş az bir yaşdır. Bəli, onun fikrinə saygı duymaq lazımdır. Əgər yanlış fikirdədirsə, düzgün izahını vermək lazımdır. Yəni, heç bir övladın valideynləri ailə təhsili deyil. Onlar rast gələ övladlarını iş olsunmu deyə, nə bilim, hər kəsin övladı hazırlaşır, mənim də övladım hazırlaşmalım deyə hazırlığa yönləndirirlər və nəticəni əldə eləyə bilmirlər. Yəni, belə deyək, sadəcə deyilsin ki, filan kəsin oğlu da universitet oxudu, filan kəsin qızının diplomu var, ad xatirinə, şan şöhrət xatirinə təhsil alınmır. Təhsil elm naminə, elmi inkişaf etdirmək, özünü inkişaf etdirmək, ölkənə bir tövfən olsun, bir faydan olsun deyə hər hansı bir sahədə çalışıb onu inkişaf etdirmək naminə alınır ilk olaraq. Artıq ondan sonra da təbii ki, həyatınızı keçindirmək üçün həyatınızı, belə deyək, həm özünüzü, həm ailənizi dolandırmaq üçün, belə desək, siz təbii ki, pul da qazanmalısınız, amma birinci yaxşı mütəxəssis olub, sonra artıq siz pul da qazana biləcəksiniz. Baxın, Türkiyədə həqiqətən təhsil almaq çətin deyil, çox asandır. Yetər ki, biz o gəncə, o şagirdin kapasitəsinə görə, gücünə görə, potensialına görə ixtisas müəyyənləşdirək. Yəni, bilirsiniz, bir dənə ixtisas yoxdur axı. Yəni, onlarla, 20-lərlə, yəni nə qədər ixtisaslar var. Bu ixtisaslar nəyə görə qoyulur, Vəfa xanım? Yəni, bunlar beyin, gücə, kapasitəyə görə ixtisaslar bölünüb də. Yəni, yoxsa elə deyərdilər ki, hamı universitet oxusun, kim istəsə həkim olsun, kim istəsə mühəndis olsun, kim istəsə müəllim olsun. Deyil. Yəni, hər kəsin öz gücünə görə müəyyən olmuş ixtisaslar var. Bunu da müəyyən etmək üçün potensial dəyərləndirmə testi, bilirsiniz, inkişaf etmiş ölkələrin çoxunda bu orta məktəblərdə də tətbiq olunur. Biz onu artıq mərkəzimizdə və biz inşallah görərik ki, irəliyən zamanlarda bizim orta məktəblərdə də bu tətbiq olunur. Bu çox önəmlidir, Vəfa xanım. Yəni, artıq şagird o testdən keçdikdə müəyyən edir ki, mənim gücüm nədir? Orada da yəni çətin suallar olmur. Gündəlik həyatında qarşılaşacağı manevralar olur. Orada onun atdığı addımlar verəcəyi qərarlarla biz müəyyənləşdiririk ki, bilirsiniz, bizim mərkəzimizdə Türkiyə təhsili psixologumuz fəaliyyət göstərir və onun, necə deyim, testindən keçəndən sonra artıq müəyyən olunur ki, bu gəncimiz hansı ixtisasları oxuya bilər. Və oturub biz müəyyənləşdirik ki, bu gəncimiz yaxşı iqtisadçı ola bilər, yaxşı idman müəllim ola bilər, yaxşı turizmci ola bilər, yaxşı, nə bilim, mühəndis ola bilər. Bunu müəyyən etdikdən sonra o ixtisasın önəmindən, o ixtisası bitirdikdə hansı iş imkanları var, hansı işlər qurula bilər, Erasmus proqramları, xaricdə masterı hansı şəkildə təqaüd proqramına davam elətdirə bilərsiniz və s. və s. Bunların hamısı məlumat verir, artıq şagirddə həvəs yaranır, maraq yaranır. Yəni, sevgi yaranır, xoşbəxt olur və nəticə etibarilə də bilirsiniz, başarının yeganə sirri xoşbəxtçilikdir. Xoşbəxt olan hər bir gəncimiz mütləq şəkildə də başarılı olur. Və xoşbəxt olan hər bir kəs ətrafındakıları da xoşbəxt etməyə bacarır. Bir insan xoşbəxt deyilsə, heç kəsə xoşbəxtlik verə bilməz. Ona görə xoşbəxt olmağın yolu da odur ki, insan könlünə yatan, məsəl üçün, əgər təhsil sahəsizsə, könlünə yatan bir universitet ixtisasda oxuyur, gəlir, könlünə yatan bir sahədə çalışır və öz istədiyi həmin o kollektivdə iş yoldaşları da eyni sahədə olur, ona o maraqlı gəlir və beləliklə də Ramal müəllim də doğru qeyd edir ki, İnsan xoşbəxt olur. Xoşbəxt bir cəmiyyət, sağlam bir cəmiyyət deməkdir. Ramal müəllim, bir gəlin bu məqamada toxunaq, əgər mövzuya bu tərəfdən giriş etdiksə. İndi bax, yenə də qeyd edirik ki, nəticələr açıqlanıb, amma yenə də qərarsız qalanlar var. Ümumiyyətlə, bizim azərbaycanlılarda belə bir xüsusiyyət var. Qərar verə bilmirlər, yəni tərəddüdlər, qərarsızlıq,
fikirləşirlər, düşünürlər. Təbii ki, hər bir addım atmamışdan qabaq düşünmək lazımdır. Amma sonsuza qədər deyil, vaxt itirənə qədər deyil. Və belə bir deyim də var, ən pis qərar qərarsızlıqdan yaxşıdır. Çünki insan qərar verə bilmədikdə, bir də gözünü açır ki, bütün həyatı hədər getdi. Düşün, hara kimi. İndi bu qərar vermək üçün, yəni, bax, siz gənc bir oğlan olaraq getdiniz Türkiyədə, təhsil aldınız. Bu qərarı necə verdiniz, kimdən ilhamlandı, sizə kim dəstək oldu? İndi məsələn, siz özünüz dəstəksiz gənclərə. Bəli. Sizə də dəstək olan olub. Bəli, Vəfa xanım, bizim vaxtımıza çox az qalıb. Artıq, yəni, düşünmə vaxtı deyil. Bizim düz deyirsiniz. Atalar misalı var ki, 100 ölçü bir bit, amma biz 100 ölçürük, 1000 bitirik. Yəni, bu çox önəmlidir. Yəni, o qədər, yəni, bir də ki, pozitiv heçinə fikirləşə bilmirik. Yəni, hər hansı addım atanda onun negativ tərəflərini görürük biz. Ay, birdən şu an başına bu gələr, xəstələn sonra kim neyəcək, tanımadığımız bir ölkədir, etkimiz yoxdur bizim orada. Yəni, mütləqdə öncələr deyilər, oxuya bilməyəcək. Yəni, başdan baxırıq ki, bizim öz valideynlərimizdə belə inamsızlıq var. Mən, yəni, getdiyimdə biz məsləhəti təbii ki, bizə verən Türkiyə məzunlarından, ilk Türkiyə məzunlarından bir yaxın qohumumuz bizə o məsləhəti verdi və ailə olaraq qərara gəlindi, bəli, oxunmalıdır, axıra qədər getməli və mənim özümdə də çox böyük maraq yarandı. Valideynlər etiraz etmirdilər ki, xeyr, valideynlər, təbii ki, ana etiraz eləyirdi, çünki hər kəs də ana elədi, ki, yox, uzaq ölkədir, necə olar, amma atam, yəni, təbii ki, dəstəkləyirdi. İndi siz də ona çox minnətdarsınız, öz yolunuzu kəs yolu göstərən hər kəsə öz minnətdarlığımı bildirirəm. Çünki əgər onlar mənə o öz güvəni verməsəydi, mən qərar və inanmasaydılar və mən də artıq onların inamını doğrultmaq məcburiyyətində idim. Çünki qarşıma artıq məqsəd qoymuşdum və inanın ki, getdiyimdən də asan da oldu orada. Günə bir saat oxumaqla insan sinif əlaçısı ola bilir. O qədər abı, bir təsəvvürlən universitetin 70.000, 80.000 tələbəsi var. Universitet şəhərcik formatında. Yataqxanası, idman zalları, yeməkxanası, hətta xəstəxanasına qədər universitetin içərisində hər şey cəmləşir. Yəni, bu çox önəmlidir. Yəni, özünü çox xoşbəxt hiss edirsən. Müəllimlər... Hətta bank xidməti göstərən şöbələr, hər şey universitetin daxilindədir. Səhər tezdən durursunuz, idmanla məşğul olmaq istəyirsiniz, baxırsınız ki, profesorlardır, rektorlardır. Bəli, tələbələr üçün hər biri ödənişsizdir. Yəni, tələbələr üçün sosial aktivitə çox yüksək səviyyədədir orada. Çünki sosial aktivitə olan yerdə başarı da var. Bu çox önəmli. Yəni, insanlar beynini artıq nə iləsə məşğul eləyir, dincəlir. Beyin dincəlməsə, yəni artıq insanlar sıxılır. Bu çox önəmlidir. Yəni, bayaqlar dediyimiz kimi xoşbəxt olmaq. Orada baxır ki, tələbəmiz bu rektorla eyni idman zalında məşq eləyir, qaçır, pikniqə gedir, hətta gəzilər, əyləncələr. Baxır, orada özgüvən yaranır. Artıq o da özünü ifadə eləyə bilir, çəkinmir. Sözünü deyir, baxır ki, bunun sözündə qiymət qoyan var. Artıq orada bir övlad, bir gənc, nə orada ata var, nə ana var, nə dayı var. Təkdir. O özünü orada tanıyır. Dostlarına da özü qurur. Addımını da yuxu saatına qədər də getmək, gəlmək, dərs çalışmaq. Bütün hər şey artıq orada gəncin özündən asılı olur və o özündəki o məsuliyyət gücünü, istedadını ortaya çıxarda bilir. Və onun nəticəsində də uğurlu təhsili başa vura bilir. Məsələn, əvvəllə çıxartmışdıq biz bilirsiniz efirlərə məzunlarımız. Azərbaycanda az bal toplayıb, 70 bal, 80 bal, 40 bal yığan gəncimiz idi, məzun olmuşdu və yüksək nəticə ilə, gördünüz də baxam, yüksək nəticə ilə biz bunu əyanı sübutunu etdik. Diplomunla bir yerdə çıxdı bu gəncimiz, indi hərbi xidmətə yollanacaq. Rivaz. Rivaz, bir də ötən verilişlərimizdə Lənkərandan olan bir gənc adı Elşən. Elşən studiyamıza gəldi və o danışarkən kövrəldi və göz yaşlarını çox güclə saxlayırdı və mən də çox duyğulandım. Nəyə görə? Siz düşünün ki, valideynləri inanmırmış, güvənmirmiş ki, gedib oxuya bilməyəcək. Amma o çıxdı bura və dedi ki, mən... Getdim, oxudum və uğurla bu diplomu da aldım, gəldim. Onun üçün o bilirsiniz, həyatda ən önəmli qazandığı o uğurlardan biridir. İndən sonra mən düşünürəm ki, onun həyatı həqiqətən çox yaxşı gedəcəkdir. Nəyə? Çünki o özgüvəni dediyiniz kimi birincisi təhsil aldı, ikincisi o özgüvəni aldı və onun üçün böyük bir təcrübə oldu əslində. Ki, insan istədikdə bacara bilir. Hətta sən bacarmarsan, səndə alınmaz, oxuya bilməyəcəksən, orada qalmaq çox çətin olacaq. Bu fikirlərə rəğmən həmin o gəncimiz gedib diplomuna gəldi ki, hal-hazırda bizi izləyirsinizsə, sizə eyni fikirləri deyirlərsə,
inanmayın. Sadəcə özünüzə güvənin, iç səsinizə güvənin və beynəlxalq təhsil mərkəzinə güvənin. Çünki illərdir o cür gənclərimizə yol açır, yol göstərir və onların yaxşı təhsil almalarında və diplom əldə etmələrində və hətta sonra gəlib Ramal müəllim verilişlərinin birində də qeyd etdi ki, həkim var, haradasa bir şirkət rəhbəri var, hətta yəni Milli Məclisdə deputat olanlar var gedib təhsil alıb gələnlərdən, yəni bəli, Türkiyədə. Ona görə indi sizə deyilən heç bir şeyə inanmırsınız, bütün negativ fikirləri kənara atırsınız, inanın ki, bizə inanın. Xəzər televiziyası, bilik saati heç vaxt sizə yanlış bir yol göstərməz. Niyə buradan bunu belə təkidlə deyirik? Çünki imtihan nəticələrindən sonra eşidirik, sosial mediyadan da, saytlardan da bəzi xoşa gəlməz hallar olur. Heç istəmərik ki, Azərbaycan gənci ya depresiyadan əziyyət çəksin, ya nə bilim, başqa xoşa gəlməz hallar olsun. Ona görə biz sizə buradan səslənirik. Bir də siz valideynlərə də çox səslənirsiniz ki, etməyin belə, uşaqların üzərinə getməyin. Valideynlərimiz mütləq övladlarına inansınlar, yəni onları əziyyətlə böyüdüblər. Və əziyyətlə valideynlərimiz 11-ci sinifi əziyyətlə bu gənclərimiz bitiriblər, atestatlarını alıblar artıq. Yəni biz, onlar əgər valideyn o övladına dəstək verməsə, kimdən dəstək gözləyə bilər o övlad? Yəni onda da özgüvənsiz yaranır. Yəni bu özgüvən çox önəmlidir. Yəni artıq valideyn, bu çox önəmlidir, bu məqam, burada valideyn övladını əlindən tutmalıdır. Və əlindən tutmalıdır Ramal müəllim, nə etməlidir? Gəlirsiniz Beynəlxalq Təhsil Mərkəzinə, nömrələrlə əlaqə saxlayın, amma ünvan çox rahatdır. Ünvanı xatırladır Ramal müəllim, hansı sənədlərlə gəlsinə, çünki vaxt çox azdır. Vakant yerlər, o ixtisasların yeri tutulur. Bəli, sənəd atestatdır, qiymət cədvəlidir, şəxsiyyət vəsiqəsidir, bir də şəkildir. Bu dörd sənədlə müraciət etdiklərində artıq biz onları potensial dəyərləndirmə testindən keçirdirik. Düzgün ixtisas, düzgün şəhər, düzgün universiteti müəyyən etdikdən sonra artıq müqavilə bağlanır rəsmi qaydada. Qəbul məktubu gəlir, qəbul məktubunu təsdiqlətdiririk. Ondan sonra biz digər tələbələrimizlə bir yerdə, nümayəndəmizlə bir yerdə yola salırıq. Artıq o da bizim fəxrimiz və gələn il yenə həmən gənclərimizi tələbə biletlərlə bir yerdə biz bu studiyaya dəvət edəcəyik. Qarşılayacaq və siz onu da bilin ki, bütün bu proseslərin, bu yəni o prosedurların hər birini şirkət özü həyata keçirir. Sizə heç bir əziyyət vermir. Çünki imtihan həyəcanı keçirmişsiniz. Valideynlər də elə abituriyentlərlə birgə. Sizin bir dənə ondan xəbəriniz olur ki, artıq məktub gəldi, möhür vuruldu və vaxtı yola düşəcəksiniz. Bir də buna görə öncədən xidmət haqqı belə almır şirkət. Yəni, siz düşünün, bu qədər sizə xidmət göstərir bu səviyyədə. Hərbi xidmətdən möhlət də siz tərəfdən alınır. Hərbi xidmət üçün möhlət hüququ 100% verilir. Diplomlar tanınmağı tam qanunu 100% tanınır. Valideynlərimizin narazılığı varsa, inanmama fikrindədirsə, mən yenə deyirəm, təhsil nazirimizin 146 qaynar xətti var. Orayla dələqə saxlayıb dəyəkləşdirə bilərlər. Hətta həmin universitetlərin siyasi təhsil nazirinin saytında var. Girib oradan da maraqlana bilərlər. Yəni, bütün Türkiyə dövlət universitetlərinin hər birinə qəbul qanunidir və hər bir Azərbaycanda tam olaraq tanınır. Və əgər deyirsinizsə, Türkiyədə oxumaq çox çətindir. Həm oxumaq çətindir, həm yaşam xərcləri çoxdur. Bax, bu jurnal Beynəlxalq Təhsil Mərkəzi tərəfindən sizə hədiyə edilir. Ofisə getdikdə bu jurnal onsuz da sizə məlumat veriləcək, çox detaylı şəkildə veriləcək, incəliklərə qədər. Amma bir də bu jurnalda da hədiyə olaraq sizə veriləcək hər bir şey, hətta gündəlik bir tələbənin xərcləri nə qədər olacaqdır, hansı universitet, hansı ixtisası təklif edir və harada qiymətlər necədir. Hər bir büdcəyə uyğun, hər bir ailənin büdcəsinə uyğun universitet seçimi var, əmin olun. Bunun əksini deyən varsa, yenə də deyirəm, inanmayın. Düzdür, bahalı universitet də var, büdcənizə uyğun universitet də var. İstanbulda da var, başqa şəhərdə də var. Atistatla da var, imtihanla da var. Yəni, seçim o qədər çoxdur ki, yetər ki, siz istəyin, Beynəlxalq Təhsil Mərkəzi sizin bütün istəklərinizi reallaşdıracaq. Məqsədiniz budur, gənclərimizə keyfiyyətli xidmət göstərmək. Təhsilli gənclər, təhsilli gələcək. Bəli, təhsilli gənclər, təhsilli gələcək, parlaq gələcək deməkdir. Ona görə təhsil alma şansı hər bir Azərbaycan vətəndaşının hüququdur. Sizin də hüququnuzdur. Heç kəsə sizin qarşınızı kəsə bilməz. Əgər valideynləriniz Türkiyədə təhsil almağı qarşıdırsa,
Yenə də siz onların Ramal müəllimlə görüşmələri lazımdır mütləq. Çünki Ramal müəllim Türkiyədə təhsilin hər mənada, hər baxımdan müxtəlif aspektlərdə baxanda onlara izah edəcək. Artıq vaxtımız da yekunlaşır. Biz artıq üçüncü hissədə görüşəcəyik, amma bir daha xatırlatmaq istəyirəm ki, studiyamızın qonağı Beynəlxalq Təhsil Mərkəzinin rəhbəri, həm də təhsil üzrə mütəxəssis Ramal Şəmşədli idi. Üçüncü hissədə görüşərik. Əziz valideynlər və abituriyentlər, Türkiyə Dövlət Universitetlərinə bütün ixtisaslar üzrə attestatla qəbullarımız başladı. Heç bir imtihan vermədən sadəcə attestat, qiymət cədvəli, şəkil və şəxsiyyət vəsiqəniz ilə Türkiyənin ən prestijli universitetlərinin birində istədiyiniz ixtisas üzrə təhsil ala bilərsiniz. İlkin ödəniş etmədən 100% qəbul zəmanəti yalnız bizim mərkəzdə aparılır. Diplomlar Azərbaycanda tam olaraq tanınır. Hərbi çağırış üçün möhlət hüququ verilir. Mərkəzimiz sadəcə qəbul prosesini həyata keçirmir. Eyni zamanda iqtisad seçimi və sənədləşmə, tələbələrin yola salınması və qarşılanması, tələbələrin yataqxanaya yerləşdirilməsi, tələbələrin universitet qeydiyyatının aparılması, sığorta və yaşama icazəsinin alınmasına da köməklik göstərilir. Unutmayın, sizin parlaq təhsiliniz uğurlu gələcəyinizdir. Davam edirik və üçüncü hissənin qonağını təqdim etməmişdən öncə bir kiçicik bir cümlələrlə, belə xoş cümlələrlə efirə girmək istəyirəm. Nə gözəl ki, insanın həyatında çox gözəl, yaxşı insanlar var, pozitiv, sənə dəstək olan, bu sənin iş yoldaşların ola bilər, dostların ola bilər ki, mən buradan bütün iş yoldaşlarıma təşəkkür edirəm. Yaxşı ki, varsınız, çox pozitiv. Düzdür, bəzən olur ki, mübahisələrimiz də olur, yəni desəm ki, olmur, yalan olar, bu da olur. Və hal-hazırda, bax, məni indi bu çəkən kamera, bunu niyə vurgulamaq istəyirəm? Deyəcəksiniz ki, əndi niyə vurgulursan? Bu, bizim xanımlarımızın necə cəsarətli olması, necə, belə deyək də, əks cinslə, çin-çiydə uğurla çalışması çox önəmlidir. Məni çəkən kamera hal-hazırda xanımdır, özü də xanımdır, adı da xanımdır. Xanım, sənə uğur olsun. Bizə yeni aramıza qatılan əməkdaşlarımızdandır xanım. Yəni, hər zaman biz düşünürük ki, kameraman mütləq bəylər olmalıdır. Xeyr, elə deyil. Xanımlarımız da bu cür belə deyə də sahələrdə çalışa bilirlər. Burada motivasiya olsun. Əgər hətta təyyarə sürmək istəyirsinizsə, əziz xanımlar, niyə də sürməyəsiniz? Sürə bilərsiniz, yəni idarə edə bilərsiniz təyyarəni. Doğrudurmu Müşfiq bəy? Müşfiq bəy deməli RT qrupun nümayəndəsidir. Türkiyədə təhsil üzrə nümayəndəsi. Müşfiq soyadınız unutdum. Cəbrayılov. Çox çox üzr istəyirəm. Müşfiq Cəbrayılov. O qədər qonaqlarımız gəlir, gedir. Müşfiq bəy, yəni üzr istəyirəm sizdən. Müşfiq bəy, bu ixtisaslarla bağlı sizlə hər zaman belə araşdırmalarımız olur. Düşünürəm ki, niyə də bir xanım operator olmasın ki, bizim xanımımız var. Elə adı da xanımdır. Niyə təyyarə sürməsin? Niyə başqa-başqa, yəni sahələrdə çalışmasın. Xanımlar axı zəif deyirlər, elədirmi? Əlbəttə ki, yəni təhsil almaq istəyən xanımlarımız, pilotluq, radio televizyon, sinema kimi ixtisasları təhsil almaq istəyən xanımlarımız ERT qrupa müraciət edərək öz arzularını həyata keçirə bilər. Bunun üçün Türkiyə Hava Qurumunda pilotluq təhsili üçün ERT qrupa müraciət edərək. Baxın, görürsünüz, tam da nöqtəyə düşdüm. İndi bu haqda danışdım. Bu arada yəni mənlə çiyin-çiyinə çalışan Rəhmə xanım, Natiq müəllim, səs rejissorumuz və digər hamının adını çəkə bilmirəm. Sizə də xüsusi təşəkkür edirəm ki, siz hər zaman bizim qonaqlarımızı belə gözəl qarşılayırsınız. Sularımız da yerində, hər bir şeyimiz yerində, efirə rahat girə bilirik. Yəni sizin sayənizdə. Biz isə davam edirik. Deməli, qəbul prosesindən başlayaq, Müşfiq bəy. O bayaqları dediyiniz ixtisasla bağlı, sahə ilə bağlı da bir ətraflı məlumat verərik əslində tamaşaçılara. İlk başda zaten artıq yay ayları, qəbul proseslərinin artıq sonlarına yaxınlaşırıq. Tələbələr artıq seçim etməyiblərsə, abituriyentlər. Şirkətimizə müraciət edərək ilkin konsultasiyalardan sonra artıq ixtisas seçimi, universitet seçimi edə bilərlər. Çünki artıq bəzi universitetlərin qeydiyyatları başlayıb, bəzilərin ki, artıq bitir.
yani tələbələr burada istədikləri nəticəni, həyatı, arzularını həyata keçirə bilmədilərsə artıq bizə yaxınlaşsınlar və bizlə bərabər düzgün ixtisas seçimi, düzgün universitet seçimi onlara köməklik göstərək və özlərin öz qəbul proseslərini, tələbə olma arzularını həyata keçirmələrində köməklik göstərə bilərik və tək bununla da qalmır bizim qəbul prosesimiz. Tələbə qəbul olduqdan sonra 4 il ərzində bizim Türkiyədəki əməkdaşlarımız, şirkətdəki digər əməkdaşlarımız onların 4 il qayıqlarına qalırlar. Hər hansısa bir problemlər olduğu zaman bir telefon qədər uzaqlarındayıq, istədikləri vaxtda bizimlə əlaqəyə keçə bilərlər və qəbul olan tələbələrimiz də artıq Türkiyə sentyabr ayında yollandıqları zaman tekrardan bizim əməkdaşlıq etmək istəsələr, şirkətimizə tekrardan müraciət etsinlər. Bizim Türkiyədəki əməkdaşlarımız onlar Türkiyəyə getdikləri zaman, istər hava yoluna, istər quru yoluna getdikləri zaman onları qarşılayırlar, təhsil alacağı şəhərə bərabər yollanırlar. Universitet qeydiyyatları, yataqxanaların tapılması, oturum, sigorta işlərində köməklik göstərirlər və 4 il ərzində biz hər zaman onlarla bərabər əlaqədə oluruq ki, hər hansı bir sıxıntıları olduqları zaman onlara kömək göstərə bilək. Çox gözəl. Deməli, izləyicilərimizdən saysız hesabsız suallar gəlir. Baxmayaraq ki, biz buradan məlumatları hər gün ötürürük, amma onların da haqqıdır təbii ki, maraqlanmaq. Belə tamaşaçılarımızdan biri Aydın bəy. Qeyd edir ki, Türkiyədə təhsil neçə ildir, neçə il oxumaq lazımdır və təbii ki, təhsil haqları tip dedikdə biraz düşünürlər ki, bəlkə çox bahalıdır. Aydın bəyin sual üçün çox təşəkkür edirik. Türkiyədə təhsil müddəti 4 və yaxud da 6 ildir. Yəni, burada tip müalicə işi və stomatologiya. Stomatologiya 5 il, tip müalicə işi də 6 ildir. Digər ixtisaslar isə 4 il ərzindədir. Bir yaxud vurguladığımız kimi, pilotluq təhsil almaq istəyən tələbələrin təhsil müddəti isə 5 ildir. 1 il hazırlıq görürlər, 4 il isə təhsil müddəti olur. Yəni, 1 il hazırlıq ingilis dilində və yaxud da hər hansı bir dildə hazırlıq görürlər və 4 il təhsil müddətini davam edirlər pilotluq təhsilində. Digər ixtisaslar da vardır ki, onlar tələbələrimiz ingilis dilində, alman dilində və ya digər dillərdə təhsil almaq istəyə bilərlər. Bunun üçün, əgər onların SAT nəticəsi və yaxud da IELTS nəticəsi yoxdursa, 1 il təhsil alacağı müddətdə, təhsil aldığı müddətdə, təhsil müddətində ingilis dilində alacaqsa və yaxud da alman dilində alacaqsa, 1 il hazırlıq görür. Və hazırlıq müddətini bitirdikdən sonra, 4 il ərzində təhsil müddətini bitirdikdən sonra məzun olur. Burada təhsil haqları ixtisaslara görə dəyişir. Tipdə 2000 manatla 3000 manat arasında dəyişir universitetlərə görə tipdə. Digər ixtisaslarda isə ortalama olaraq hər universitetdə təhsil haqları fərqlidir. Çünki Türkiyənin təhsil nazirliyi sistemi tərəfindən beynəlxalq tələbələr üçün hər universitet üçün fərqli təhsil haqları müəyyən edilir. Burada dövlət universitetlərində rektorluq müəyyən edilir. Yəni, ortalama olaraq 450 manata 800 manat arasında da təhsil haqları. Özəl universitetlərdə isə idarə heyəti tərəfindən müəyyən edilir. Təbii, beynəlxalq tələblər üçün təhsil haqları. Burada isə artıq 500 dollarla 3400 dollar arasında dəyişir. Nəyə görə özəl universitetləri dollarla açıqlayıram bunu? Çünki özəl universitetlər təhsil haqlarını dollar üstündən qəbul edir. Aha, çox gözəl. Digər izləyicimiz Fuad bəy sual verir. Mətbəx sənətləri və qastronomiya ixtisası üçün qabiliyyət imtihanı tələb olunur mu? Xeyr, heç bir qabiliyyət imtihanı tələb olunmur. Əgər tələblərimiz, abituriyentlərimiz mətbəx sənətləri və qastronomiya kimi ixtisaslara təhsil almaq istəyirlərsə, burada yanılmasınlar. Çünki mətbəx sənətləri bəzi universitetlərdə 2 illikdir. Amma siz həm mətbəx sənətləri, həm də qastronomi təhsil almaq istəyirsinizsə, bu dövlət universitetləri və ya özəl universitetləri 4 illik təhsil alırsınız. Və bunun üçün heç bir qabiliyyət imtihanı vermirsiniz. Bir də bu ixtisasa da toxunmaq istəyirəm. Bu, yəqin ki, siz də artıq bilirsiniz ki, deyirlər ki, dünyanın ən gözəl aşbazları bəylərdir, kişilərdir. Və mən amma eşitmişəm ki, bizim Azərbaycanda oğlanlar arasında bu ixtisasa maraq göstərəndə, çox gözəl əl qabiliyyəti olanda bir az valideynlər deyirlər ki, yox, bəlkə bu sahəyə getməyəsən, başqa gev mühəndis olasan, ya iqtisadçı olasan, ya həkim olasan, neysə başqa, xeyr, çox yanlış fikirdir. Bu xüsusi qabiliyyət tələb eləyən bir sahədir və o qabiliyyət bilirsiniz də, bəzi çox qabiliyyətlər insana doğuşdan verir. Mən belə düşünürəm, düzdür, insan öz bacarıq və qabiliyyətlərini inkişaf etdirə bilər. Amma bir də xüsusi bacarıq bəzən doğuşdan olur. Əgər bu uşaqlarınızda doğuşdan varsa və həvəs, istək, maraq varsa, bir də yaxşı alınırsa, niyə də onların qarşısını kəsəsiz və alasız? Hələ-hələ Türkiyə universitetlərində də qabiliyyət imtihanı da dediniz ki, tələb olunmur. Yəni, gedəcəklər, daha da inkişaf etdirəcəklər və bizi də yaxşı təmsil edəcəklər. Yəni, əslində, qida mədəniyyətin bir qoludur, deyərdik də. Yəni, biz dünyada özümüzü bununla da təmsil edə bilirik. Bir şey də
sad olmaq istəyirəm ki, çünki bu ixtisasda tək siz yemək pişirməyi öyrənmirsiniz. Yəni, orada bir sənət əsəri də yaradırsınız. Çünki sizin əl qabiliyyətinizlə, düşüncə qabiliyyətinizlə yeni bir dizayner, misal olaraq, yəni pasta düzəldəcəksinizsə, şimniyyat düzəldirsinizsə, onun bir dizayn formasını da öyrənirsiniz. Yəni, əlavə sənətlər də öyrənmiş olursunuz orada ixtisas olaraq. Məsəl üçün, qənnadi məhsulların hazırlanması, bişirilməsi, bunun özü həqiqətən bir sənətdir. Mən biz tortların bəzədilməsi, yəni görürük bəzi insanlar, bəzi xanımlar, elə bəylər də var. Yəni, həqiqətən bu bir qabiliyyətdir, bu bir istedatdır, bu bir rəssam qədər. Rəssam qədər bir insanın sərgilədiyi bir şeydir. Əgər varsa, orada var mı bu ixtisas? Bu daxildir mi bunun içərisində? Əlbəttə ki, daxildir. Daxildir, bəli, daxildir. Əziz xanımlarımız, bax, sizin də bilirəm ki, evdə bu işlərlə məşğul olursunuz, amma bir də bunun təhsilini alsanız daha da gözəl olacaq, möhtəşəm olacaq. Deməli, qabiliyyət imtihanı tələb olunmur, test imtihanı da tələb olunmur, sadəcə atistat təqdim etməklə? Sadəcə atistat, YÖS və yaxud SAT nəticələri varsa, onlar da müraciət edə bilərlər. Baxın, bəlkə indi xanımlar deyəcək və ya bəylər deyəcək ki, biz onsuz da bunu bacarırıq, bunun təhsilini niyə alaq, bunun təhsilini niyə alırsınız? Çünki ümumiyyətlə hər bir şey dayanmadan inkişaf edir. İnanın ki, o sizin bişirdiyiniz o qənadi məhsullar olsun və başqa-başqa qidalar olsun. Onların hamısını yenə də inkişaf etdirmək olur və sonra hətta siz müəllimə kimi də çalışa bilərsiniz. Bildiyinizi, daha da inkişaf etdirdiyinizi uşaqlara da, gənclərə də öyrədə bilərsiniz. Çünki bunun da bir texnikası var, üsulu var. Sonra deməli, burada mən baxıram, Müşfiq bəy, bütün çox suallar təhsilin müddəti ilə bağlı gəlir. Niyə bu müddəti? Deyirlər ki, izləyicimiz Şəfəq xanım deyir ki, fizioterapiya ixtisası neçə ildir? Fizioterapiya ixtisası 4 ildir. Bəzi insanlar tibb biliminə yaxın olduğu üçün 6 il düşünə bilər və yaxud da daha sonrasını düşünə bilərlər. Amma fizioterapiya ixtisası 4 il ərzində. Buna görə yəni deyirlər. Çünki tibbdə daha çox olduğu üçün. Bəli, həm fizioterapiya, həm də psixologiya bölümü. Ən çox gələn suallar bunlardır ki, təhsil müddəti nə qədərdir? Təhsil müddəti 4 ildir. Həm özəl universitetlərdə, həm də dövlət universitetlərində fizioterapiya üzrə təhsil ala bilərlər. Biz daha öncədən digər verilişlərimizə də sizinlə bərabər etdiyimiz anket nəticələrinə görə və hal-hazırda da fizioterapiya bölümündən tələbat gerçəkdən çox azdır. İnsanlar bu bölümün mahiyyətini daha tapa bilməmişlər. Bəli, amma onun bu ixtisasın o qədər böyük mahiyyəti var ki, fizioterapevtlər, onların çalışdığı sahə nədir? Tibdir. Amma onurğa ilə bağlı və ya insanın ətraflarında yaranan məhdudiyyətlərlə bağlı, hər hansısa səbəbə bağlı, hətta qəzalar ola bilər, Allah qorusun, heç kimin başına gəlməsin. Amma bu həyatda heç kəs sığortalanmayıb, bir tək qəzalarda deyil, insanın orqanizmasında baş verən bəzi dəyişikliklər var, şəkər xəstəliyinə bağlı ola bilər, insult keçirə bilən insan, yuxarı ətrafları, aşağı ətrafları, hər bir şeydə problem yarana bilər. Ona görə, bax, bu sahə fizioterapevtlər məhz o ətraflar olsun və ya məhdudiyyətlər olsun, bunun bərpası ilə məşğuldurlar. Baxın, buradan bu məlumatı verdik, ötürdük. Siz oturun, düşünün. Maraq, təbii ki, gedəcəyiniz sahə maraq olmalıdır. Bir də faydalı ola biləcəmi? 100% bu sahəni seçiləniz faydalı olacaqsınız. Bunu da sizə RT Qrup Xaricdə Təhsil Mərkəzi bu ixtisasları təklif edir. Deyir ki, gəlin, müraciət edin. Sənədlərlə, hansı sənədlərlə gəlsinlər? Sənədlər, YÖS və yaxud da SAT nəticəsi varsa, onlarla müraciət edə bilər. Yoxdursa, atistat, 9-11-sinin qiymət cədvəli, şəxsiyyət vərqəsi bir də şəkildə şirkətimizə yaxınlaşaraq qeydiyyatdan keçə bilərlər. Bəli. Deməli, keçid alırıq digər suala. Vüqar bəy sual verir. Türkiyədə ev və yataxana xərcləri nə qədərdir? Türkiyədə əgər tələbə qəbul olduğu universitetə yollandığı zaman bizim şirkətimizə yaxınlaşaraq oradakı əməkdaşlarımız tərəfindən bərabər təhsil alacaq şəhərə yönlənirlər və orada həm evlər, həm də yataqlarla tanışırlar. Əgər tələbə evdə qalmaq istəyirsə, ortalama qiyməti şəhərlərə görə fərqlənir, əgər büdcələrinə görə zaten biz təklif edirik onları. Yəni ki, ev qiymətləri 170-250 manat arasını dəyişir. Yəni, burada iki dənə tələbə qaldığı zaman çox rahat bir şəkildə bunu qarşılaya bilər. Əgər tələbə yataqxanada qalmaq istəyirsə, şəhərlərə görə 90-150 manat arasında yataqxana ödənişi edirlər.
Aha. Bu arada bizi çox izləyənlər var. Elə öz əməkdaşlarımız, Ənənə Boğçasının aparıcısı Leyla xanım bizi izləyir. Və Leyla xanımın gözəl gül balası da imtihan veribdir. YÖS imtihanı verib Türkiyə universitetlərinə. İnşallah, xüsusən mən o anı gözləyirəm ki, Leylanın qızı universitetə qəbul olsun. Burada mən elan edim hansı universitet və hansı fakültə, amma o da tip üzrə istəyir. İnşallah ki, Leyla, arzu edirik ki, sənin övladın da istədiyi ixtisasa qəbul olsun. Hətta bəlkə elə sizi də qonaq edə bilərik bura. Buradan dəvət göndəririk sizə. İstəsəniz gələ bilərsiniz. Biz isə davam edirik. Bu arada bax, bu YÖS imtihanına hazırlıqdan da danışaq. Tamaşaçılar biraz bəzən fikirlərində qarşılar ki, attestatla təhsil almaq mümkünsə, o zaman YÖS imtihanını niyə verməliyik? Çünki sizdə bilirəm ki, YÖS imtihanlarına hazırlıq da var. Bəli, bəli. YÖS imtihanı nə üçün verməli tələbə? YÖS imtihanına attestatın da özünün bir imtihan olduğunu təkrardan xatırlatmaq istəyirəm. Çünki attestatın müraciət etdiyi zaman istədiyi universitetə qəbul olmaya bilər. Çünki qiymət ortalaması burada önəmlidir, attestatın qiymət ortalaması. Amma YÖS imtihanına tələbə hazırlaşaraq, hətta arzu etdiyi universitetlərə, tibb, mühəndislik, hüquqşünaslıq kimi fakültələrə hətta təqaüdlü təhsil də alma şansı var. Bunun üçün tələbələrimiz YÖS kurslarına yaxşı hazırlaşmalı və artıq YÖS mərkəzləşdirilmiş sistem halında imtihan keçirir. Olacaq, bəli. Yanvar aylarında və yaxud fevral aylarında olur imtihan. YÖS imtihanlarında iştirak edərək tələbə tam təqaüdlü şəkildə tibb, hüquqşünaslıq, mühəndislik, iqtisadiyyat arzu etdiyi ixtisasda təhsil ala bilərlər. Çox gözəl, davam edirik. Suallarımız gəlməkdə də davam edir. Deməli, izləyicimiz Akşın bəy qeyd edir ki, qiyabi təhsil üzrə, informasiya texnologiyaları üzrə təhsil almaq mümkündürmü? Sualı belədir. Bəli, informasiya texnologiyaları üzrə İstanbul Üniversitesində qiyabi təhsil ala bilər Akşın bəy. Bunun üçün yenə attestat 9-11-ci qiymət cədvəli, şəxsiyyət vərəqəsi bir də şəkildə şirkətimizə müraciət etsin. Biz onun qəbul prosesini həyata keçirək. Təhsil müddəti 4 ildir. İldə 2 dəfə ölkəni tərk etməklə imtihanlarda iştirak edir və 4 il sonunda artıq o istədiyi informasiya texnikaları üzrə məzun olur. Çox gözəl. Deməli, RT Group xaricdə təhsil mərkəzinə siz müraciət etdikdə, baxın, görürsünüz, ard-arda bizim tamaşaçılardan gələn suallar var, öz suallarım var. Ünvanlayıram və Müşfiq bəy çox rahatlıqla bütün sualları cavablandırır. Siz də ofisə müraciət edərək bütün sualları, yəni bu Türkiyədə təhsillə bağlı bütün sualları ünvanlayacaqsınız, sizi nəinki ünvanlayacaqsınız, artıq yəni vaxt da daralır. Siz müraciət edin, artıq sənədlərlə gedin, sənədlərinizi təqdim edin ki, bu dediyimiz ixtisaslardan birini seçim edə bilərsiniz. Belədirmi, Müşfiq bəy? Çünki vaxt daraldıqca o vakant yerlərin sayı da azalır. Ümumiyyətlə, qəbul müddəti, qəbul zamanı da bitir. Bəzi universitetlərdə. Çünki bəzi universitetlərin rektorluğu tərəfindən beynəlxalq tələbələr üçün, bu beynəlxalq tələbə tək Azərbaycan tələbələr deyil, bütün dünyadan gələn tələbələr üçün müəyyən vakant yerlər açır, kontenjan açır. Və artıq tələbələr o yerlərə müraciət edərək qəbul məktublarını alırlar. Siz də əgər Türkiyədə təhsil almağı düşünürsünüzsə, gec qalmayın, müraciət edin və düzgün ixtisas seçimi olsun, universitet seçimi olsun, sizə köməkli göstərək. Artıq çünki zaman hər qədər qısalır, qəbullar başlayıbdır, üniversitetin qeydətləri başlayıbdır artıq. Əgər düşünürsünüzsə, gec qalmayın deyirəm buradan. Deməli, bir izləyicimiz Kəmalə xanım sual verib ki, Gümüşhane Universitetində kompüter mühəndisliyi üzrə təhsil ala bilərəmmi? Kəmalə xanım, mən buradan sizə deyirəm ki, siz pilot da ola bilərsiniz, bunu bayaq da qeyd etdim. İstədiyiniz sahədə təhsil alıb, istədiyiniz sahədə çalışa bilərsiniz. Ala bilərmi bu təhsili? Əlbəttə ki, tək kompüter mühəndisi deyil, bütün mühəndisi ixtisaslarını təhsil ala bilər. Buna inşaat mühəndisi, elektrik və elektronik mühəndisi, informasiya texnikaları və kompüter mühəndisi daxildir. Təhsil haqları hər ixtisas üçün, fərqli beynəlxalq tələbələr üçün 550 manatla 700 manat arasında dəyişir. Yəni, tez bir zamanda müraciət etsələr, bir həftə ərzində Gümüşhane Universitetindən qəbul məktubunu əldə edə bilərlər. Deməli, izləyicimiz Aydan xanım qeyd edir. Təqaüd üçün hansı şərtlər lazımdır? Yəni, sual verir. Türkiyədə təqaüd almaq üçün bir çox təqaüd proqramları var. Bunlar universitetin daxilində və xaricində təqaüd proqramlarıdır. Bunlardan Azərbaycanın tələbələri ən çox müraciət etdiyi Türk dil danışan ölkələrin təqaüd proqramıdır. Bu təqaüd proqramı sadəcə Türk dil danışan ölkələr, Özbəkistan, Qazaxıstan, Tacikistan, Türkmenistan, bir də Azərbaycanın tələbələri müraciət etdiyi təqaüd proqramlarıdır və son 5 il ərzində
bizim tələbələrimizin 70% bu təqaüd proqramlarına müraciət ediblər və bu 70%-dən sadəcə 5% nəticə əldə edib. Çünki təqaüd proqramının bəzi şərtləri var. Bu şərtlər nələrdir? Bakalavr təhsili üçün 21 yaşın altında olması, magistr təhsili üçün 25 yaşın altında olması, doktorantura təhsili üçün 30 yaşın altında olmalıdır tələbə. Və digər bir şərt də qiymət ortalamasıdır və heç siz dərslərinizdən heç bir kəsiriniz qalmamalıdır. Yəni semestr imtahanları verirkən tam şəkildə verməlisiniz və qiymət ortalaması yüksək olmalıdır. Nəyə görə 70% tələbə müraciət edib 5% alır? Çünki 5% tələbənin qiymət ortalaması və heç bir kəsiri yoxdur. Çünki bakalavr təhsilində qiymət ortalamasını 70% nəzərdə tutulur. Magistrda 75%-i tibb bölümləri, tibb, diş həkimliyi, stomatoloji, əczacılıqda isə 95% ortalama nəzərdə tutulur. Yəni bunlar ikisi hesablanır, bir orta bal çıxarılır və bal nəticəsinə görə tələbələrə həm universitetin təhsil haqqından, həm yataqxana ödənişindən və əlavə stipendiya əldə etmə şansları olur. Bir sual da belə gəldi. Magistr üçün hansısa imtihan vermək lazımdır mı? Ümumiyyətlə imtihan vermək lazımdır mı? Xeyr, magistr üçün heç bir imtihan nəticəsinə gərək yoxdur. Bəzi universitetlərdə müəyyən şərtlər vardır. Bu şərtlərin hər tələbənin xarici dil səviyyəsi, yəni IELTS və yaxud da TOEFL nəticəsi varsa müraciəti qəbul edir. Digər universitetlərdə isə tələbələr həm qəbul, həm də əyanlı şəkildə magistr təhsil ala bilərlər. Bunun üçün tələbənin diplomu, universitetin qiymət cədvəli, şəxsiyyət vərəqəsi bir şəkildə müraciət edərək istənilən ixtisas üzrə magistr təhsilini davam etdirə bilərlər. Aha. Və sonuncu sual da belədir. Əslində tamaşaçılardan gələn, amma suallarımız davam edəcək. Vaxtımız olsa cavablandırarıq. Diplomların təsdiqi tanınması ilə bağlı. Bu yəqin ki, daha çox bilirsiniz nə ilə bağlıdır. Attestatla əgər müraciət edirlərsə, düşünürlər ki, bəlkə diplomun tanınmasında problem yaranır. Bunun çox valideyn də bu qaranlıq bir sual kimi qalır. Yəni bizə gələn müraciətlər də olsun deyə heç bir imtahan nəticəsi vermir, attestat da qəbul olur. Əslində bu deyil, çünki digər beynəlxalq ölkələr arasında da bu əməkdaşlıq var. Həm Azərbaycana gələn tələbələr, xarici tələbələr attestatla gəlir, həm də Azərbaycandan gələn tələbələr. Tək Türkiyə deyil, digər ölkələrə gələn tələbələr də attestat nəticəsinə görə gedirlər. Və attestatla bərabər gələn tələbələr, attestatla və YÖSTə gələn tələbələr eyni səviyyə, eyni hüquqa malik olurlar və məzun olub gəldikdən sonra təhsil nazirinin müvafiq orqanlarına müraciət edərək diplom tanıtma prosesini həyata keçirə bilərlər. Müşfiq bəy, bütün bu sualların sonunda sizə bir sual vermək istəyirəm. Niyə bizim hal-hazırda izləyən izləyici RT qrupu seçsin? Bir belə gözəl sonluqla istəyirəm ki, sağollaşaq. Niyə bizi seçsinlər? Çünki biz tam əmin şəkildə onların istəklərini, arzularını həyata keçiririk, onları ilk başa dinləyirik, onları konsultasiyaların zaman, onların hansı şəhərə getmək istədiyini, nə istədiklərini onlarla dinləyikdən sonra bərabər müzakirə edirik. Və onların qarşısına bir çox seçenek qoyuruq. Bunlar nələrdir? Üniversitetlər, təhsil haqları, yaşam standartları. Tək bu deyil. Tələbə qəbul olur və 4 il ərzində tələbə nə edəcək? Mən hər zaman ilk konsultasiya zamanı tələbəyə yol göstərirəm. Çünki qəbul olduğun istənilən ixtisas üzrə. Tək onunla bitmir. Diplom aldın, gəldin, hər şey bitmir burada. Və siz 4 il ərzində özünüzü inkişaf etdirməlisiniz. Erasmus proqramları, Mövlana proqramları və hər hansısa bir digər proqramlar üçün onları yönləndirmə edirəm və o artıq 4 il ərzində məzun olub gəldikdən sonra tam professional şəkildə, peşəkar şəkildə öz sahəsində çalışa bilər. Deməli, Müşfiq bəyin mənim verdiyim sualın cavabı mənə qanə etdi. Niyə? Orada bir cümlə işlətdi ki, biz müraciət edən gəncin nə istədiyini dinləyirik və onun istəyinə uyğun artıq addımlar atırıq. Bəli, əziz valideynlər, övladınızın nə istədiyini dinləyin, nə istədiyindən barışın, nə istədiyinə hörmətlə yanaşın. Amma, əziz gənclər, bir siz ilk öncə özünüz nə istəyirsiniz? Bir bunu bilin və ondan sonra RT qrupa müraciət edin. Bilməsəniz belə yenə də müraciət edin. Çünki Müşfiq bəy və onu kimi digər əməkdaşlar orada sizə nə istədiyinizi araşdırıb, tapıb ortaya qoyurlar. Belə təşəkkür edirik. RT qrup xaricdə təhsil mərkəzinin Türkiyə üzrə təhsil mütəxəssisi Müşfiq Cəbrayılov bizim studiyamızın qonağı idi. Mən isə sizinlə sağollaşıram, amma sabaha qədər sabah görüşərik. Sağ olun.